qeyri-adi enerjiyə sahib olan John Chang. Bir-birinə qarışmayan sular, Hind məbədinin sirləri. Salam, dünyanı tanımağa can atan müasir gənclər. Dünyada çox fərqli insanlar var. Onların malik olduqları qeyri-adi gücü və enerjini görüb təəccüblənməmək mümkün deyil. Bu gün mənim marağımı cəlb etmiş John Chang-ı siz də yaxından tanıyın. John Chang qigong ustasıdır. Ara-sıra narahatlıqdan əziyyət çəkən insanları özünün şəxsi üsulu ilə sağaldır. Onun haqqında reportaj hazırlamaq istəyən heç kəsi qəbul etməsə də, müsahibə almaq üçün gələn müxbirlərdən birinə görüntülər gizli qalmaq şərti ilə çəkiliş etməsinə icazə verir. Hətta müxbirə bədənindən necə enerji çıxdığını da göstərir. Bütün bunlarla yanaşı, John Chang özünün adlandırdığı qi enerjisi sayəsində boş əllə kibritsiz qəzet kağızlarını yandırmağı da bacarır. Savadımızın və intellektual səviyyəmizin artması üçün ən yaxşı vasitələrdən biri də hər hansısa bir məsələni müzakirə etməkdir. Hətta alimlərində müzakirə obyektinə çevrilən bir sıra məsələlər var. Bu dəfə müzakirələrə səbəbi isə dəniz suyu ilə okean suyunun qarışmaması oldu. Aralıq dənizinin suyu Cəbəl-ü-Tariq boğazında Atlantik okeanının suyu ilə qarşılaşır. Ancaq bu iki su bir-birinə qarışmır. Bu haqda müxtəlif fikirlər və fərziyyələr var. Bəziləri sulardan birinin şirin, digərinin isə duzlu olmasını qeyd edirlər. Bəziləri isə qonşu dəniz sularının bir-birinə qarışmamasının səbəbini, səhv daralması adı verilən fiziki bir qüvvə nəticəsində baş verdiyini qeyd edirlər. Onların fikrincə, dəniz sularının bir-birinə qovuşduğu yerdə səhv daralma hadisəsi baş verir ki, bu da suların bir-birinə qarışmasına adətən bir divar kimi mane olur. Bütün bunlarla yanaşı araşdırmalar hələ də davam edir. Dünya ölkələri arasında hər bir dövləti tanıdan memarlıq abidəsi var. Bəzən bu memarlıq abidəsi orada yaşayan insanların dini inancını da əks etdirir. Elə Hindistanda yerləşən Minakşi məbədi də həmin məbədlərdəndir. Minakşi məbədi Hindistanın Tamil Nadu ştatında yerləşir. 1310-cu ildə tikilmiş məbəd dəfələrlə işğalçıların hücumuna məruz qalsa da dövrümüzə gəlib çata bilib. Məbədin əsas özəlliyi isə onun xarici görünüşüdür. Belə ki, məbəd xaricdən biri digərindən tamamilə fərqlənən minə yaxın kiçik heykəllərlə bəzədilib. Heykəllərin arasında müxtəlif Hind tanrıları, uydurma heyvanlar, musiqiçilər, eləcə də sadə qadın və kişi fiqurlarına rast gəlmək mümkündür. Dünya bir pəncərədir, hər gələn baxar gedər. Mən isə hər rubrikamda sizin üçün dünyanın qapılarını açıram. Açıram ki, görmədiyiniz otaqları və sakinləri sizlərə göstərim. Siz də bizim MAQ səhifəsinə dünya haqda mənim də bilmədiyim maraqlı faktları yazıb göndərə bilərsiniz. Yazın ki, dünyanı birlikdə tanıyaq.